Salam əziz abituriyentlər, imtahan qabağı sizlərə dəstək məqsədi ilə bu videonu çəkirəm. Deməli, bu DİM-in 20 sınaq toplusundan 19-cu sınaqda verilmiş birinci tapşırıq Zula ilə bağlıdır. Zulanın sintezi ilə bağlı. Həmin tapşırığı, burada birinci tapşırığı mən sizə izah etmək istəyirəm. Ancaq ondan əvvəl bəzi məqamları diqqətinizə çatdırmaq istəyirəm. Deməli, biz bilirik ki, təbiətdə 150 növ amin turşu olsa da, ondan yalnız 20 növ amin turşu zualların yaranmasında, sintezində iştirak edir. Burada birinci sizə çəkib göstərdiyim sərbəst amin turşudur. Sərbəst amin turşuda biz baxırıq ki, burada amin qrupu var. Əslində burada göstərmişəm. Amin qrupu var, karboksil qrupu var və radikal hissə var. Amin turşular bir-birindən yalnız radikalına görə fərqlənir. Yəni, bütün amin turşularda həm amin qrupu var, həm də karboksil qrupu var. Sadəcə radikallarına görə amin turşular bir-birindən fərqlənir. Və amin turşularda funksional qrup anlayışı var və burada bizim testimizdə də əslində burada funksional qrupun kütləsi ilə bağlıdır sualımız. Ona görə funksional qrup nədir ona baxaq. Amin turşunun tərkibində radikalsız hissə funksional qrup adlanır. Bura həm amin qrupa aiddir, həm karboksil qrupa aiddir. Deməli, sərbəst halda amin turşuların kütləsi təbiətdə 128 atom kütlə vahididir. Lakin zualın tərkibində amin turşuların kütləsi fərqlənir. Gəlin bura biz deməli 3 amin turşudan ibarət zual molekuluna baxaq. Deməli, birinci amin turşu, ortadakı amin turşu və sonuncu amin turşu. Deməli, birinci amin turşu, deməli, zualın tərkibində amin turşular bir-biri ilə peptid rabitəsi vasitəsilə birləşir. Bəs peptid rabitəsi necə yaranır? Birinci amin turşuda deməli, karboksil qrupundakı OH, ikinci amin turşunun amin qrupundakı H ilə birlikdə, bax, fikir verirsiniz, buradan OH-ı çərçivəyə almışam, buradan isə H-ı. Bunlar birləşəndə 1 mol su ayrılır və burada bir peptid rabitə əmələ gəlir. İndi baxaq. Ortadakı amin turşu sonuncu amin turşuna necə rabitə əmələ gətirir? Deməli, ortadakı amin turşunun OH-ı sonuncu amin turşunun H-ı ilə birləşir, 1 mol su ayrılır və yenə burada bir peptid rabitə əmələ gəlir. Deməli, uşaqlar, burada biz nəyi nəzərə almalıyıq? Məsələn, mən burada 3 amin turşudan ibarət zual çəkmişəm. Ortadakı amin turşuların hər biri eyni bu vəziyyətdə olacaq, ikinci amin turşu kimi. Ona görə minimum 3 amin turşudan ibarət zual çəkdim ki, siz başa düşəsiniz. Deməli, burada nəyi qeyd eləmişik? Biz bilirik ki, sərbəst halda amin turşunun çəkisi, kütləsi 128 atom kütlə vahidi olsa da, zulal molekulunun tərkibində zənciri başladan birinci amin turşunun deməli, tərkibində peptid rabitə əmələ gələrkən OH suyun yaranmasında iştirak edir. Bax, bu OH çıxdığı üçün 128-dən OH-ın çəkisini. OH-ın çəkisi 17-dir. 17-ni çıxanda, deməli, birinci amin turşunun zual molekulunun tərkibində çəkisi 111 atom kütlə vahidi olur. Bəs ortada vəziyyət necə olur? Ortadakı amin turşu özündən əvvəl və özündən sonraki amin turşularla birləşir, yəni 2 peptid rabitənin əmələ gəlməsində iştirak edir. Özündən əvvəlki ilə birləşəndə H verir, özündən sonraki ilə birləşəndə isə OH verir. Deməli, biz 128-dən həm H-ın, həm OH-ın, yəni H2O-nun çəkisini çıxanda 110 atom kütlə vahidi edir. Yəni, fərqi yoxdur zual zəncirində ortada neçə amin turşu olursa olsun, hamısının çəkisi 110 atom kütlə vahidi olur. Sonuncuda isə 128-dən sadəcə özündən əvvəlki ilə peptid rabitə yaradarkən bir hidrogenin çəkisini çıxacaq 127 atom kütlə vahidi. Bunu bildikdən sonra indi funksional qrup anlayışına baxaq. Funksional qrup burada göstərmişik, radikalsız hissə funksional qrup adlanır. Ümumiyyətlə biz necə amin turşunun orta molekul çəkisini sərbəst halda 128 deyiriksə, deməli, radikalın da orta molekul kütləsi 54-dür. İndi sizin beyninizdə bir sual yaranacaq ki, axı radikallar fərqlidir. Biz burada sadəcə orta molekul çəkisini deyirik. Sualın tipindən asılı olaraq təbii ki, radikalları fərqli-fərqli götürməliyik. Deməli, bizim işimiz bu tapşırıqda funksional qrupla bağlı olacaq. Ona görə də mən funksional qrupun çəkisini burada yazmışam. 74 atom kütlə vahidi olmalıdır. Amma sərbəst amin turşu da bu belədir. Zualın tərkibində isə funksional qrupun çəkisi dəyişir. Çünki peptid rabitə əmələ gələrkən verilən OH funksional qrupdan çıxır. Normalda funksional qrupun çəkisi sərbəst amin turşuda 74 atom kütlə vahididir.
yəni birinci amin turşuda zualın tərkibində funksional qrupdan OH çıxdığı üçün 74-dən 17 çıxırıq və 57 atom kütlə vahidi edir. Deməli, ortadakı amin turşuda isə azalan funksional qrupdan həm H-dır, həm OH-dır. Ona görə 74-dən H2-onu çıxırıq, 56 atom kütlə vahidi qalır. Sonuncudan isə funksional qrupdan bir hidrogen çəkisi azalır. Ona görə 74-dən biz çıxırıq hidrogenin biri, qalır 73 atom kütlə vahidi. Deməli, uşaqlar, burada görürsünüz ki, sərbəst amin turşunun çəkisi 128-dir. Zualın tərkibində onların çəkisi birinci, orta və sonuncu amin turşularda dəyişir. Çəkinin dəyişməsi isə funksional qrupla əlaqəli burada göstərdik. İndi gəlin sualımıza baxaq görək, sualda bizdən nə soruşur. Bunları qeyd olaraq götürün, çünki bu yeni belə deyək də tapşırıqdır və dimin toplusunda var, sınaq toplusunda var. Qəbulda belə bir məqam bizim qarşımıza çıxa bilər. İndi baxırıq burada bizə nə deyir görək sualda. Bir polipeptid zəncirində iki peptid rabitə əmələ gətirən amin turşusu qalıqlarının funksional qruplarının, yəni radikalsız hissənin kütlələrin cəmi bir peptid rabitə əmələ gətirən amin turşusu qalıqlarının funksional qruplarının kütlələri cəmindən 6478 vahid çoxdur. Bu polipeptidi kodlaşdıran genin kodlaşdırıcı hissəsinin transkripsiyası zamanı ayrılan suyun kütləsini hesablayın. Deməli uşaqlar, biz dedik ki, bir peptid rabitənin əmələ gəlməsində zual zəncirinin başladan birinci amin turşu iştirak edir. Bir də zual zəncirini sonlandıran sonuncu amin turşu. Ortadakılar isə iki peptid rabitənin əmələ gəlməsində iştirak edir. Onda biz nə idik? Biz hal-hazırda tapşırıqda ortadakı amin turşuların sayını bilə bilmərik. Amma biz bilirik ki, sonuncu və birinci amin turşularının funksional qruplarının çəkisi məlumdur da bizə. Yəni, birinci amin turşunun funksional qrupunun kütləsi 57 atom kütlə vahididir. Sonuncu, burada yazmışam, zəncirin əvvəlində, zəncirin sonunda. Zəncirin sonundakı isə 73 atom kütlə vahididir. Biz bunları toplayırıq, baxırıq, görürük ki, birinci və sonuncunun kütlələri cəmi 130 atom kütlə vahididir. Sonra axı bizə burada məsələnin şərtində deyir ki, iki peptid rabitənin əmələ gəlməsində iştirak edən amin turşuların funksional qruplarının cəmi, bu bir peptid rabitənin əmələ gəlməsində iştirak edən amin turşuların funksional qruplarının cəmindən nə qədər çoxdur? 6478 vahid çoxdur. Onda biz nə edərik burada? 6478-in üzərindən 130 gəlirik və edir 6608 atom kütlə vahidi. Tapdığımız nədir? Tapdığımız ortada yerləşən, baxın, ortadakı amin turşuların funksional qruplarının cəmidir. İndi biz bu funksional qrupların, daha doğrusu kütlələri cəmi, funksional qrupların kütlələri cəmi. Kütlələr cəmi biliriksə, biz onda ortadakı amin turşuların birinin də funksional qrupunun kütləsini bilirik, 56. Onda kütlələri cəmini 56-ya böləndə 118 dənə ortada amin turşu olduğunu görürük. Həmin 118 ortada yerləşən amin turşunun üzərinə zənciri başladan və zənciri sonlandıran 2 dənə amin turşunu da gələndə ümumiyyətlə bu zülal zənciri 120 amin turşudan təşkil olunmuşdur. İndi məsələnin sonuna baxırıq. Deyir ki, bu polipeptidi kodlaşdıran genin kodlaşdırıcı hissəsinin transkripsiyası zamanı ayrılan suyu. Transkripsiya zülal sintezinin birinci hissəsidir. Deməli, transkripsiyada 3n-1 qədər, mol sayı qədər su ayrılır. Burada N-də amin turşunun sayıdır. Amin turşu nə qədərdir? 120. 3'ü vuracaq, 120'ye çıxacaq 1'in. Bu edir 359. 359 suyun mol sayıdır. Amma bizdən suyun kütləsini soruşur. Suyun 1 molunun kütləsi 18 atom kütlə vahididir. 359 mol suyun çəkisi nə qədərdir? Bu da 359'u 18'e vuranda 6462 edir. Mən başa düşürəm, bu heç də rahat tapşırıq deyil. Amma ümumiyyətlə bu hissəyə diqqətlə baxın. Hesab edirəm ki, qəbulda zülalla bağlı məsələ olarsa, həmin məsələdə bu funksional qrup hissəsi sizin köməyinizə gələcək. Ona görə də bu hissəni diqqətin nəzərinizdə saxlayın. Diqqətinizə görə təşəkkür.